Yenə təxribat. Şərti sərhəddə Ermənistan tərəfindən mövqelərimiz ateşə tutuldu. El ayaqları bağlı uşaq və qadın skeletləri. Xocalıda daha bir kütləvi məzarlıq aşkarlandı. Hadrutda inşa olunan ilk məscidin ekskluziv görüntüləri İTV Xəbərdə. Şirvanda canlı təhlükə. Sahipsiz itlər sakinlərin kabusuna çevrildi. Rusiya ordusu Ukraynanın Pobeda yaşayış məntəqəsini ələ keçirdi. Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 18-ə olan buraxılışı efirdədir. Anonslardan da izlədiyiniz kimi bugün saat 05:50-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan ateşə tutub. İki ölkənin şərti sərhəddində vəziyyətin gərginləşdirilməməsi və sabitliyin təmin edilməsi məqsədilə Azərbaycan ordusu Ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülməyib. Azərbaycan Müdafiə Nazirliyi Ermənistanın hərbi rəhbərliyini şərti sərhəddə son 5 ayda hökm sürən sabitliyin pozulması və vəziyyətin yenidən nəzarətdən çıxmasına yönəlmiş bu kimi təxribatlara yol verməməyə çağırıb, bu əməlləri törədənlərin isə müəyyən edilərək cəzalandırılmasını tələb edib. Hərbi dəniz qüvvələri Xəzər dənizində şərti düşmənin suüstü və hava hədəflərini məhv ediblər. Müdafiə Nazirliyindən verilən məlumata görə döyüş və təmin edici gəmilər dəstəsinin taktiki təlimi çərçivəsində həyəcan siqnalı ilə baza məntəqəsindən ayrılan gəmilər Xəzər dənizinin Azərbaycan sektorunda enerji infrastrukturlarının mühafizəsi və müdafiəsi məqsədi ilə döyüş tapşırıqlarının icrası üzrə praktiki fəaliyyətləri yerinə yetiriblər. Taktiki təlimə Hərbi dəniz qüvvələri 26 vahidi gəmisi və 450 nəfər şəxsi heyəti cəlb olunub. Hadrutun ilk və hələ ki yeganə məscidi bu ilin avqust ayında hazır olacaq. Tikintinin ekskluziv görüntülərini sizə şərtsiz təqdim edirik. Xocalıda daha bir kütləvi məzarlıq aşkarlanıb. Baş prokurorluqdan verilən məlumata görə məzarlıq Xocalıda su kanalizasiya sisteminin tikintisi zamanı tapılıb. Əraziyə ezam edilmiş müvafiq qurumun nümayəndələrinin apardığı ilkin zəruri prosesual hərəkətlər zamanı məlum olub ki, tapılan skelet qalıqları 25 il əvvəl basdırılıb və əsasən əlləri, ayaqları bağlı uşaq və qadınlara aiddir. Hazırda hadisə yerinin tam müayinə edilməsi istiqamətində işlər davam etdirilir. Faktla bağlı araştırma aparılır. İşğal altında olmuş ərazilərdə açılan cinayət işləri üzrə ümumilikdə 81 mindən artıq istintaq hərəkəti icra edilib, 34 minə yaxın prosesual qərar qəbul edilib və digər çoxsaylı zəruri istintaq hərəkətləri yerinə yetirilib. Bu barədə hərbi prokurorluqdan məlumat verilib, bildirilib ki, sırf Xocalı cinayətləri ilə bağlı 40 nəfərin təqsiri sübuta yetirilib. Cinayət işinin konkret olaraq Xocalı epizodu üzrə 40 nəfər şəxsin təqsiri sübuta yetirildiyindən onların barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 103-cü soyqırım və 107-ci
əhalini deportasiya etmə və ya məcburi köçürmə, eləcə də digər maddələrlə onların təqsirləndirilən şəxs qismində cəlb edilmələrinə dair barələrində qərarlar qəbul edilmiş və eyni zamanda məhkəmələrin qərarlarına əsasən barələrində həbs qəti imkanı tədbiri seçilmiş, tərəfimizdən axtarışları elan edilərək müvafiq sənədlər axtarışların icra olunması üçün Interpolun Azərbaycandakı Milli Mərkəzi Bürosuna və Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinə göndərilmişdir. Ağdam rayonunda partlamayan döyüş sursatları aşkarlanıb, onlar təhlükəsizlik qaydalarına riayət edilməklə ərazidən müsadirə edilib. İTV xəbərə baxırsınız. Şirvanda itlər sakinlərin, əsasən də uşaqların kabusuna çevrilib. Şəhərin küçə və parklarında, yaşayış binalarının qarşısında sürü halında gəzən itlər insanların həyatı üçün təhlükə mənbəyidir. Hətta günorta saatlarında sakinlər sahibsiz itlərin hücumuna məruz qalırlar. Əməkdaşlarımız müvafiq qurumların məsələyə münasibətini öyrənib. Sakinləri vahimə içində saxlayan sahibsiz küçə itlərinə şəhərin istənilən yerində rast gəlmək mümkündür. Hətta vəziyyət elə həddə çatıb ki, sakinlər itlərin qorxusundan evdən bayıra çıxmağa belə ehtiyat edirlər. Çünki istənilən vaxt sahibsiz küçə itlərinin hücumuna məruz qala bilərlər. Əslində qalırlar da. Sakinlərin canlı təhlükə adlandırdığı sahibsiz itlər sürü halında gəzir və insanlara hücum edirlər. Üstəlik, bu cür itlər quduzluq və digər xəstəliklərin daşıyıcısı da ola bilər. Küçə itlərinin əlindən aşağı düşəmirik binadan. Yenən kimi cümurlar hamısı adama. Onların da qarşısını alan yoxdur. Kim baxacaq, məmnunam az qarlam. Nə edir şikayət yazsanız, baxmırlar. Gecə də səslərinin, köylərinin, ulamağının uşaqlar hərəsi bir dənə qaçır. Evdə balaca nəvəm var, iki dənə. Onlarla bilmirəm hara gizlədim ki, bu uşaqlar onun səsini eşitməz. Təəssüf doğuran məqam isə odur ki, bu nə bu günün, nə də dünənin problemidir. İnsanın ən yaxın dostu sayılan itlər artıq illərdir Şirvanda sakinlərin düşməninə çevrilib. Uşaqlarımızı, nəvələrimizi məktəbə apara bilmirik, üstümüzə cumurlar, uşaqlar qorxurlar. Gecələr, məsələn, küçəyə çıxa bilmirik, küçəmizə işıq da yox, qaranlıq. Çox təhlükəlidir. Padiyəcə girib yatırlar, həyətə düşə bilmirik. Hətta sinif yoldaşlarından bir-ikisində xəta yetiriblər. Yəni, qorxursuz da getirir. Qorxuruq, bəli. Valideynlərimiz məcburdur ki, biz aparıb gətirsin. Çəkiliş apardığımız zaman Şirvan Şəhər Kommunal Kombinatı müəssisəsinin rəhbərliyi hadisə yerinə gəldi. Müəssisə rəhbəri Azər Abdıyev dedi ki, sahibsiz itlər toplanaraq şəhərin kənarına çıxarılır. Amma sayları günü-gündən artdığından onlarla mübarizə bir o qədər də asan deyil. Bunun üçün də biz bilirik ki, bu biraz qlobal məsələdir və yəni sığınacaq yerləri ayrılsın və həmin sığınacaqlara bu sahibsizləri toplayaq və burada xidmət göstərilsin. Bir də ki, bununla bağlı deyim ki, bu sahibsiz itlərə qarşı hətta baytarlıq da müəyyən tədbirlər, onların deməli onlara müəyyən xəstəliklərə qarşı vaksinasiya işləri görürlər. Onu da qeyd edim ki, bu barədə deməli Qida Təhlükəsizliyi Agentliyinə də müraciət olunmuşdur və onların da bu sahibsiz itlərlə mübarizədə müəyyən tədbirləri var və onlar da bu tədbirləri həyata keçirmək üzrədirlər. Qeyd edək ki, ilin əvvəlindən indiyə də Şirvanda 80 nəfəri it dişləyib, onlardan 27-si uşaqdır. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Şirvan. İşıqları sönən məktəb, soyuq sinif otaqları və təhsildən yayınan şagirdlər. Söhbət Şamaxının Göylər kənd 2 nömrəli tam orta məktəbindən gedir. Əməkdaşlarımız sözü gedən məktəbdə olub və məlum olub ki, mövcud vəziyyətin yaranmasına səbəb elektrik xəttində baş verən qəza olub. Elə sujet efirə hazırlandığı müddətdə problem aradan qaldırılıb. Şamaxının Göylər kənd 2 nömrəli tam orta məktəbində bir neçə gündür elektrik enerjisi kəsilib. Bu da o deməkdir ki, məktəbdə istilik sistemi işləmir. Şagirdlər isə soyuqdan donmamaq üçün təhsildən kənar qalıblar. İşıqlar söndüyünə görə işləmir deyə istilik yoxdur. 2-3 gündür elə soğudur sinifimiz. Kurtgenə otururuq, dərs götürürük. 18 uşaqdan 5-6 uşaq gəlmişdi bu gün. 4-ünü satdan buraxırlar ki, gedin soğudur.
Məktəbdə istiliyi 2-3 gündür yoxdur. Sinif soğuqdur. Qalmış qələski soğuqdur. Bir həftə deyəsən yanmayacaq. Valideynlər deyir ki, uşağı məktəbə sağlam yola salıb xəstə götürürük. Bu səbəbdən də onları məktəbə göndərməkdən çəkinirik. 2 dənə, bir qız, bir oğlan. Dular qoymuşdur məktəbə, yəni sonra. Qız uşağı gəlmişdi, qızı məktəbdən də yayındırmaq olmazdı. Oğlan gördüm xəstələnib qoymadım. Məcburdur da yarımçıq buraxaq. Bu günləri lap gec gəldi. Ay bala, soğuqdan nətər? Müəllimlər özü də deyir, soğuqdan biz donuruq, onda qalmış uşaq olar. Yəni çox bərbad vəziyyətdir. Öyrəndik ki, məktəbdə elektrik enerjisinin olmamasının səbəbi bir neçə gün əvvəl əsən güclü külək imiş. Belə ki, məktəbin ərazisində yerləşən transformatorda qısa qapanma baş vermiş və məktəbin elektrik enerjisində müəyyən çətinliklər yaranmışdır. Bu səbəbdən istilik sistemi öz fəaliyyətini dayandırmış və qısa müddətdə dərhal tikinti təchizat şöbəsinə məlumat verilmiş. Bu gün ərzində bu problemlər aradan qaldırılacaq və məktəb sabahdan etibarən normal istiliklə təmin olunacaq. Süjet evrə hazırlanan zaman kənd sakinləri ilə əlaqə saxladıq. Bildirdilər ki, çəkilişdən sonra transformator təmir edilib və artıq məktəb istiliklə təmin olunub. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Şamaxı. Dövlət Vergi Xidməti tərəfindən nağdsız qaydada alınan yaşayış və qeyri-yaşayış sahələrinə görə ödənilən əlavə dəyər vergisinin bir hissəsinin qaytarılması ilə bağlı layihə uğurla davam edir. Bu barədə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətindən məlumat verilib. Vətəndaşlar tərəfindən artıq portal üzərindən ümumilikdə 14 mindən artıq müraciət daxil olub. Bu müraciətlərdən 7457-si üzrə 28,6 milyon manat vəsait vətəndaşlara ödənilməsi təmin edilmişdir. 6211 müraciətə qaydaların tələblərinə uyğun olaraq imtina edilmiş və ya ödəniş üzrə əməliyyatlar uğursuz hesab olunmuşdur. Eyni zamanda portal istifadəyə verildiyi tarixdən cari tarixə dək bina tikintisi fəaliyyəti ilə məşğul olan şəxslər tərəfindən 1160 sayda yaşayış və qeyri-yaşayış sahələrinin təqdim edilməsi ilə bağlı hər bina üzrə məlumat forması təqdim edilmişdir ki, bunlardan 749-u təsdiqlənmiş, 401-inə imtina verilmişdir. Rusiya Amerika Birləşmiş Ştatlarına nota verib. Bu barədə Rusiyanın Vaşinqtondakı səfiri Anatoli Antonov məlumat verib. Nota Birləşmiş Ştatlar Prezidenti Joe Bidenin Rusiyalı həmkarı Vladimir Putinin ünvanına təhqiramiz ifadələr işlətməsinə görə verilib. Dövlət Departamenti bu səhər işə başlayan kimi biz Amerika rəhbərliyinin Rusiya prezidentinə qarşı təhqirlərinin hədsiz xarakteri və yol verilməzliyi ilə bağlı sərt etiraz notası göndərdik deyə səfir bildirib. Qeyd edək ki, Biden San-Fransiskoda seçki kampaniyası zamanı çıxışında Putini təhqir edib. Rusiya Hərbi Hava Qüvvələri Ukraynanın Donetsk vilayəti istiqamətindəki Pobeda yaşayış məntəqəsini hələ keçiriblər. Bu barədə Rusiya Müdafiə Nazirliyinin açıqlamasında bildirilib. Həmçinin bir Patriot hava hücumundan müdafiə sisteminin vurulduğu, Ukrayna ordusuna məxsus 95 pilotsuz uçuş aparatının məhv edildiyi qeyd olunub. Ukrayna prezidenti Volodimir Zelenski isə Fox News telekanalına müsahibəsində Rusiyanın müharibədəki itkiləri barədə danışıb. O, Rusiyanın hərbi itkilərinin Ukraynadan 5 dəfə çox olduğunu iddia edib. Zelenski Rusiyanın müharibədə ümumilikdə 400 mindən çox hərbiçisini itirdiyini deyib. Düşməndən 2, hətta 4 addım öndə olmaq vacibdir. Polşada bu cür düşünürlər, çünki Ukraynadan sonra növbəti hədəf olacaqlarından ehtiyat edirlər. Rusiya-Ukrayna müharibəsindən sonra Avropada müdafiəyə diqqət artırıb. Maria Eyvazovanın sujetini təqdim edirik. Polşa həmsərhəd olduğu Ukraynada gedən müharibənin kölgəsi altındadır. Növbəti hədəf ola biləcəyindən ehtiyat edən ölkədə orduya investisiyalar artırılıb. Artıq çox sayda Apache helikopteri və Abrams tankları əldə olunub. Bundan əlavə azı 506 HIMARS reaktiv yayılım atəş sistemləri də alınıb. Qorxu hissi bəzən müsbət təsir də göstərə bilər. İstənilən halda tədbirli davranmaqda ehtiyatı əldən verməməkdə fayda var. Orduda hərbçilərin sayı isə artıq 300 min nəfərə çatdırılıb. Polşa hökumətinin bu ilki ümumdaxili məhsulun 4%-dən çoxunu müdafiəyə ayıracağı gözlənilir. Bu isə NATO standartının 2 qatıdır.
Polşa tarixdən öyrənib ki, düşməndən həmişə 2, hətta 4 addım öndə olmaq vacibdir. Hərəkətə keçmək üçün son anı gözləmək olmaz. Buna görə də bütün müttəfiqlərimizdən ehtiyat tədbirləri görmələrini xahiş edirəm. Neytrallığını qoruyan və istənilən hərbi alyansda iştirakdan imtina edən Avstriya da öz müdafiəsinə diqqət yetirməyə başlayıb. Ölkənin müdafiə naziri Klausia Tanner silahlı qüvvələri gücləndirmək məqsədi ilə ümumilikdə təxminən 1,8 milyard avroya 225 ədəd Pandur zirehli döyüş maşınlarını aldığını açıqlayıb. O, bunu Avstriyanın gələcəyinə, təhlükəsizliyinə və iqtisadiyyatına investisiya kimi dəyərləndirib. Avstriya silahlı qüvvələrində yeni dövr başlayır. Rusiya-Ukrayna müharibəsi başlayandan sonra Avropada müdafiə diqqət xeyli artıb. Bu barədə dürüst olmalıyıq. Biz 10 illiklər ərzində hərbi müdafiə üçün çox az iş görmüşük, xüsusən də büdcə resursları baxımından. Polşa və Avstriya ordularını modernləşdirən Avropa ölkələrindən yalnız bir nümunədir. Öz dövründə hərbi tərəqqinin əsas mühərriki olan soyuq müharibədən sonra Avropa ölkələrində müdafiə xərcləri azalıb. Yeni təhdidlər isə Avropa ölkələri üçün müdafiə sənayesinin təkmilləşdirilməsini gündəmə gətirib. Fransada Louis qasırğası fəsadlara yol açıb, hava şəraiti ilə əlaqədar ölkənin 28 departamentində narıncı təhlükə elan edilib. Bölgələrdən birində daşan çay avtomobili aparıb, xilas edicilər kömək etmək istəsələr də mümkün olmayıb və sürücü həyatını itirib. Onu da qeyd edək ki, Louis qasırğası səbəbindən Fransada təxminən 90 min ev işıqsız qalıb. Yaponiyada İmperator Naruhito'nun doğum günü qeyd edilir. Həmin kadrları şərhsiz təqdim edirik. Və sonda Qətərdə Doha Expo 2023 Beynəlxalq Bağçılıq sərgisində keçirilən Azərbaycanın Milli Günü çərçivəsində konsert proqramı təşkil olunub. Mədəniyyət Nazirliyi ilə birgə keçirilən konsertdə Natiq Ritm qrupunun ifasında bir sıra kompozisiya, xalq artisti Ənvər Sadıqov və Buta qrupunun ifasında müxtəlif bəstələr, həmçinin dövlət mahnı və rəqs ansamblının ifasında rəqs nömrələri təqdim edib. Konsert proqramı yerli sakinlər və turistlər tərəfindən maraqla qarşılanıb. Azərbaycan mahnılarını çox bəyənirəm. Özündə tarixi ehtiva edən qədim milli çalğı alətlərindən istifadə edilərək ərsəyə gələn musiqiləri isə əvəz olunmazdı. Onların hamısını bəyənirəm. Həqiqətən də qürur hissi ilə iştirak edirik. Növbəti səfər daha tez-tez olması ümidilə. Konsertin ən çox hansı məqamını bəyəndin? Ən çox milli rəqslərimizin təqdimatını çox bəyəndim və Natiq Ritm qrupu da hər zamanki kimi öz gözəl performansını göstərdi. Və təbii ki də qürur hissi ilə izləyirik. Türk müzik çox seviyorum və Azərbaycanı müzik və dil çox aynı bənziyor. Ben biliyorum zaten və müzik konsert çox iyi duruyor zaten. Çox mutluyum. Sizə çatdıracağımız xəbərlər bunlar idi, hörmətli tamaşaçılar. Bizi izlədiyiniz üçün təşəkkür edirik.